Dərsliklərin çəkisinin yüngülləşdirilməsi üçün ilk dəfə olaraq pilot layihəyə start verilib. Azərbaycan dili və riyaziyyat dərslikləri biri digərinin davamı olaraq iki hissəli şəkildə tərtib edilib və bu dərsliklərlə ilk dəfə ATV Xəbərdə tanış ola bilərsiniz. İkinci siniflər üçün yeni hazırlanan Azərbaycan dili və riyaziyyat dərsliklərinin hər biri iki hissəli tərtib edilib. Təhsil Nazirliyinin start verdiyi pilot layihənin məqsədi dərsliklərin çəkisini yüngülləşdirmək və bununla da şagirdlərin işini asanlaşdırmaqdır. Dərsliklərin birinci hissəsi birinci yarım il üçün, ikinci hissəsi isə ikinci yarım il üçün nəzərdə tutulub. Əgər bu təcrübə özünü doğruldarsa, gələcəkdə digər iri həcmli dərsliklərin də iki hissəli tərtibi məsələsində baxılacaq. Yeri gəlmişkən 4 və 8-ci siniflər üçün bütün dərsliklər tamamilə yenilənib. Ümumilikdə isə bu il üçün 1-11-ci siniflər üçün 322 adda 5.668.865 nüsxə dərslik və metodik vəsait çap edilib. Artıq şagirdlər məktəblərə müraciət edib həmin dərslikləri götürə bilərlər. Gəlib kitabları əvvəlcədən götürürük ona görə ki, uşaq məktəbə qədər kitabları vərəqləsin, baxsın, hazır olsun, çantaları çünki hazırlanır, çantalarını hazırlasınlar, kitabları bir əvvəlcədən baxsınlar, eləsinlər ki, inşallah 15-i dərs başlananda dərsə hazır gəlsinlər. Evladım 9-cu sinif şagirdidir və mən gəldim, bütün dərslikləri götürmüşəm. Dərsliklər hamısı əla vəziyyətdədir, yəni uşağım bütün dərsliklərlə təmin olundu. Bəzi məktəblər tərəfindən dərsliklərin 90%-dən çoxu şagirdlərə paylanılıb. 90,4% ödəmişik, şagirdlərin tələbatını ödəmişik. Sadəcə olaraq keçən il elə sinifimiz var idi ki, 2 sinif olub, bu il onlar 3-dür. Bir də ki, 7-ci siniflər keçən il 2 sinif idi, bu il 3 sinifdir. Biz ona görə, o siniflərə görə Baş Təhsil İdarəsi bu həftənin axırına qədər bizi kitabdan təmin eləyəcək. Təhsil Nazirliyindən bildirirlər ki, dərslik çatışmazlığı ilə üzləşən şagirdlər dərhal məktəb rəhbərliyinə müraciət etsin. Əgər mövcud dərsliklər hesabına çatışmazlıq aradan qaldırılmasa, məktəb rəhbərliyi bu barədə Nazirliyin müvafiq instansiyalarını məlumatlandıracaq. Kərəm Ələsgərov, Ramin İsmayılov, Fidan Cəfərova, ATV Xəbər.